Azərbaycanda içki satılmayan 21 kənd. Ordubad rayonu Gəncə kəndi, Masallı rayonu Gəyəçöl kəndi, Sabirabad rayonu Quruzma kəndi, Cəlilabad rayonu Perdi kəndi, İmişli rayonu Mirili kəndi, Zaqatala rayonu Pasan kəndi, Bakının Nardaran kəndi, Cəlilabadın Cəfərxanlı kəndi. 9. Masallı rayonu Boradigah qəsəbəsi, Sabirabadın Şəhriyar kəndi, Göysay rayonu Aşağı Qara Məryəm kəndi, Cəlilabadın Musalı, Çünzəli, Babalı kəndləri, Masallı rayonunun Bədalan, Dəmirçi, Çökəkli, Xanalyon kəndləri, Sabirabad rayonu Yolçubəyli kəndi, Saatlının Mirzəlal kəndi və Astara rayonu Təngərüz kəndi.